Abşeronda Dost Mərkəzinin açılışı olub. Prezident İlham Əliyev açılışda iştirak edib. Fəaliyyətində sosial ədalət, şəffaflıq, ünvanlılıq, elçatanlıq və bərabərlik prinsiplərinin qorunmasını rəhbər tutan Dost Mərkəzləri qısa zamanda vətəndaşların etibarını qazanıb. Abşeron Dost Mərkəzi sadəcə 5-cidir. Beləliklə, birinci xanım Mehriban Əliyevanın təşəbbüsü ilə irəli sürülən və Prezident İlham Əliyevin 2018-ci il 9 avqust tarixli fərmanı ilə yaradılan Dost konsepsiyası çərçivəsində istifadəyə verilən növbəti mərkəzdə vətəndaş biz 152 adda xidmətdən rahatlıqla yararlana bilərlər. Yeni dost mərkəzində gün ərzində təxminən 400 vətəndaşın qəbul edilməsi üçün hər cür şərait yaradılıb. Bu prosesi 120 nəfərə yaxın işçi heyəti və 50 könüllü həyata keçirəcək.